8 dekabr Beynəlxalq Rəssamlar Günüdür. Fizika dərsində müxtəlif təcrübələr aparan məktəbliləri tanıyacaq. Ölkənin ilk uşaq kanalı ARB Günəşin efirində xəbərdar olu izləyən tamaşaçılarımız hər vaxtınız xeyir olsun. Bugün də sizə təqdim edəcəyimiz bir-birindən maraqlı xəbərlərimiz var. Odur ki, hazırsızsa vaxt itirmədən keçək ilk xəbərimizə. Dostlar, xəbəriniz olsun ki, 8 dekabr Beynəlxalq Rəssamlar Günüdür. Bugün Dünya Xalqları Sənəti Beynəlxalq Assosiasiyası tərəfindən təsis edilib. 2007-ci ildə, yəni bundan da xəbəriniz olsun. Və bu arada qeyd edək ki, Rəssamlar Günü təkcə peşəkar və sənət həvəskarları üçün xüsusi gün deyil. Bugün eyni zamanda həmçinin bütün gözəllik və təbiətin o rəngarəngliyini sevən insanlar üçün bir bayram kimi qeyd olunur. Elə bu münasibətlə bütün rəssamları və təbiət sevərləri təbrik edirik. Elə surətimiz də bununla bağlı olacaq. Rəssamlıq peşəsi qədim zamanlardan meydana gəlib. İbtidai icma dövründən insanlar daş, qaya üzərində ilk rəsm əsərlərini yaratmağa başlayıb. Beynəlxalq Rəssamlar Günü tarixdə iz qoyan rəssamları xatırlamağımız üçün bir səbəbdir. Biz onların gözləri ilə tarixə nəzər salırıq. Balaca dostlarımız rəssamlıq sənətinə böyük maraq göstərir. Ən sevdiyim rəssimlərdən biri də təbiət rəssimləridir. O, təbiətdə çox gözəl heyvanlar, cürbəcür heyvanların cürbəcür rəngləri olur. Buna görə də mən onun təbiət rəssimlərini xoşlayıram. Mənim ən sevdiyim əsərlərdən biri də müəllimimin çəkdiyi xarabevlil atlarıdır. Onlar əksəriyyəti boyanla işlənibdir. Mən 5 yaşımdan rəssamlığa maraq göstərirəm, boyalarla işləməyi sevirəm. Azərbaycan rəssamlarından Tahir Salahov, Sakit Məmmədov, Səttar Bəhruzadəyi tanıyıram. Azərbaycanın bir sıra məşhur rəssamlarından Bəhruz Kəngərli, Əzim Əzimzadə, Tağı Tağıyev kimi sənətkarların adlarını çəkə bilərik. Mən rəsm çəkməyi sevirəm. Daha çox vətənpərvərlik mövzusunda olan rəsmləri çəkməyi sevirəm. Bu rəsmdə də mən əziz uşağımızın azad olmasını təsvir eləmişəm. Mən böyüyəndə rəssam olmaq istəyirəm. Mən burada rəsmin incəliklərini, rəngin tonlarını öyrənirəm. Rəsm keçəndə insanın ruhu sakitləşir. Rəssamlar günü təkcə peşəkarlar və sənət həvəskarları üçün xüsusi gün deyil. Yaradıcılıq insana dünyadan zövq almağı və onu sevməyi bəxş edir. Buna görə də bugünkü bayram bütün gözəllik, rəngarənglik və təbiət sevənlər üçün xüsusidir. Əziz dostlar, indi də fizika dərsində müxtəlif maraqlı təcrübələr aparan məktəbliləri tanıyacaq. Bugün Şabran şəhər bir saylı tam orta məktəbin 7-ci sinif şagirdləri fizika dərsinə aid mayələrlə bağlı müxtəlif təcrübələr yerinə yetirəcəklər. İlk olaraq məktəbli dostumuz suyun qaynaması təcrübəsini yerinə yetirəcək. Bu su qızdırıcı qismi artıq hazırdır. Bu su qızdırıcı qismi mən özüm düzəltdim. Burada bir naqil, iki ürgüt, ürgütləri bir-birindən ayırmaq üçün izolyasiyalı çubuq və izolyasiya edici zanetdən istifadə etdim. Burada su 100 dərəcədə qaynayacaq. Bunun üçün biz əvvəlcə ürgüt olan hissəni suya daxil edirik, sonra isə cəryanı taxırıq. Sınaqlar üçün məktəblilər gündəlik istifadə etdikləri əşyalardan yararlanıblar. Daha sonra məktəblilər difuziya hadisəsini yerinə yetiriblər. Bu təcrübəni aparmaq üçün isti və soyuq su lazımdır. Difuziya maddə molekullarının yayılması, qarışması hadisəsidir. Gördüyünüz kimi isti suda difuziya prosesi daha tez baş verdi. Şagirdlər Arximed qüvvəsinə aid təcrübəni də sinif yoldaşları ilə bölüşüblər. Bugünkü təcrübəmiz Arximed qanunundandır.
Biz orada sudan, iki yumurtadan, duzdan, qabdan istifadə edirik. Bu gördüyünüz şirin sudur, bu isə duzlu sudur. Gördüyünüz kimi şirin suda yumurta suyun səthinə qalxmır. Duzlu suda isə yumurta suyun səthinə qalxır. Yumurtanın suyun səthinə qalxmanın səbəbi odur ki, suyun sıxlığı yumurtanın sıxlığından daha böyükdür. Biz fizika dərsində belə təcrübələr çox edirik. Bu təcrübələri biz edərək fizika dərsini daha dərindən mənimsəyirik. Üç dəfə idi ki, fizikadan təcrübə edirdim. Mən sizinlə çalışacağam ki, yeni-yeni təcrübələr öyrənim. Fizika müəllimi Seymur İskəndarov deyir ki, dərslərin bu cür əyləncəli təşkili uşaqların bu fənnə olan marağını artırır. Həmçinin məktəblilər fizikanı dərindən öyrənməyə çalışırlar. Müasir yəni cəmiyyətimiz fizika fənni üzərində qurulub. Müasir elektrik avadanlıqları hamısı demək olar ki, fizika fənninə əsaslanaraq işləyir. İş prinsipi buna əsaslanır. Və şagirdlər fizika fənnini öyrəndikdən sonra elektrik cihazlarla və digər avadanlıqlarla özləri fərdi şəkildə məşğul ola bilirlər. Və bu da onlara dərslərin öyrənməsində daha yaxşı mənimsənməsində kömək edir. Şagirdlər gələcəkdə daha çətin təcrübələri yerinə yetirməyə çalışırlar. Ölkəmizə layiqli vətəndaş olmaq üçün gərəkdir ki, yaxşı təhsil alaq və dərslərimizdə uğurlar qazanaq. Elə hər birinizə də dərslərinizdə müvəffəqiyyətlər dilirik, əziz dostlar. Beləliklə, bugünlük sizə təqdim edəcəklərimiz də bunlardan ibarətdir. Sabah da ən maraqlı xəbərlərlə qarşınızda olacaq. Özünüzə yaxşı baxın, sağ olun.